yerlərə baxasınız. Gedirəm icra hakimiyyətinə. Vaqif Həsənov deyir ki, mənlik deyil. Deyir, mənlik deyil. Bək biz dərdimizi kimə deyək? Bir zəli namlatla paralışlıqdır, veteran haləsidir. Ağdam rayonu Dördyol qəsəbəsi sakini Hümbətova İmarət 2-ci Qarabağ müharibəsi zamanı mərmilər düşməsi nəticəsində evinin dağıldığını deyir. Evinin təmiri üçün rayon rəhbərliyinə müraciət etsə də, şikayətçi müraciətinə məhəl qoyulmadığını bildirərək, ölkə başçısına müraciət edir. Ağdam rayonunun Dördyol qəsəbəsində yaşayıram. Hümbətova İmarət Həsən qızı. Ermənilər 2-ci müharibədə atdı, evimin böyrünə düşdü. Evim verdi verən oldu, dağıldı getdi, nə vəziyyətə çıxıb. Gələn yoxlamalar bir dənə pəncərə yazıqdı, bir dənə də taxta yazıqdı, deyir bizlik deyil. Mənim də imkanım yoxdur, çünki bunu düzəldəm mən. Xahiş edirəm, prezidentimizdən kömək istəyirəm. Xahiş edirəm, artıq dərəcədə göndərsinlər, təzənlər, mənim evim təzənlər yoxlamasın. Canan prezident, xahiş edirəm, artıq dərəcədə bu dağılan yerlərə baxasınız. Gedirəm icra hakimiyyətinə, Vaqif Həsənov deyir ki, mənlik deyil. Deyir, mənlik deyil, bək biz dərdimizi kimə deyək? Bir zəli namlatla paralışlıqdır, veteran ailəsidir. Atam veteran ailəsidir, anam da zəli namlatdır. Bax, dağılıb yararsız vəziyyətlərə düşübdü, imkanda yoxdur. Bax, mən bunu nə ilə düzəldim? Mən bir zəli arvada baxıram. Xahiş edirəm artıq dərəcədə təzənlər yoxlamalar gəlsin, təzənlər mənim evimi yoxlasınlar. Pis vəziyyətdə. Xahiş edirəm, bax, buralar da çəkir. Prezidentimizdən kömək istəyirəm, xahiş edirəm. Mənim, bax, bir dənə yararız, bir dənə çeyin qalmayıb ki, mən xəstə arvadı orada saxlayam. Mən kiminsə evində, kiminsə evinə, mən kiriyə qallam. Mən kiminsə evində, mən çörək bulun allam. 60 manat çörək pulu verirlər, mən kimisə evinə pul verib qalınam. Bax, gələn yoxlamalar deyir ki, bizlik deyil. İcra başçısı deyir ki, bizlik deyil. Hara gedirəm, deyir ki, bizlik deyil. Biz dərdimizi kimə deyək? Qalmışıq çöllərdə. Xahiş edirəm, artıq dərəcədə biz kömək istəyirik, bizə köməkliyirəsiniz. Bax, dağılıb, hər yer dağılıb.